Salam, hörmətli izləyicilər. Qəbələnin ölkənin mühüm turizm məkanlarından biri olması burada həm də ixtisas profilli ali tədris ocaqlarının, o cümlədən kollecilərin açılması məsələsini də gündəmə gətirir. Bəs sakinlər bu barədə nə düşünürlər? Onların fikirləri necədir? Elə düşündük ki, bu dəfəki sorğumuzu məhz bu mövzuda keçirək. Siz necə düşünürsünüz? Ümumiyyətlə, bu Qəbələdə universitetlər, kollecilər açılmalıdırmı? Açılsa necə olar? Çox əla olar, oğul. Çox əla. Qəşəng sualdır. Mən bir müəllim kimi bu universitetlərin açılmasına, kollecilərin, texnikumdan, keçmişək texnikum deyirdik, açılması çox gözəl işdir açılsa. Əgər açılsa, bu təklifi mən yer və yerdən eşidirəm. Çox müəllim kimi də, bir vətəndaş kimi də çox xoşuma gəlir. Həm Qəbələ turizm üçün özünüz bilirsiniz ki, sərfəli yerdir, gələn, gedən, öz təbii mənzərəsinə görə fərqlənir. Həm də mühitə, şəraitə görə çox gözəl olar o iş. Siz necə düşünürsünüz? Qəbələdə universitetlərin, o cümlədən kollecilərin açılması necə olardı? Vallahi bunu mən bu olmayan ağlımdan çoxdan fikirləşirəm ki, hamısını yığırlar Bakıya bu institutları, universitetləri. Bunları regionlara dağıtmaq lazımdır ki, həm şəhərdə əhali azalsın, həm də regionlar inkişaf eləsin. Bu regionlara paylaşmalıdır. Heç olmasa Qəbələdə bir 3 dənə institut, 2-3 dənə texnikum minimum olmalıdır. Bilirsiniz ki, Qəbələ ölkəmizin mühüm turizm məkanlarından biridir. Bir gənc olaraq necə düşünürsünüz? Qəbələdin ərazisində, Qəbələdə universitetlərin, o cümlədən kollecilərin açılması necə olar? Qısa bir söz deyin. Əlbəttə ki, yaxşı olar. Həm bizim gələcəyimiz üçün, məsələn, mən özüm taksi fəaliyyətinə məşğul olam. Burada universitetlərin açılması bir çox tələbələrin bura gəlişi, gedişi, bunlar yəni bir-birimizlə dolanırıq da. Yəni ki, bunlar nə qədər gəlsə burada, həm rayonumuz biraz elmi uşaqlarla dolular. Hərə öz üçün bir proyekt çizər, məsələn, yaxşı olar, pis olmaz. Olmasından yaxşı olardı. Olmasın çox gözəl olardı. Yəni, cəmat bir tələbələr burada uzaqlara getməzdi. Məncə yaxşı olar. Valla, mən bu işə çox yaxşı baxıram. Əlbəttə, iş yerləri açılar, cəmatın böyük əksəriyyəti işsizliyi. Çox yaxşı baxıram. Yəni, universitetlərin və kollecilərin açılır? Çox, çox əla baxıram bu işə. Arzulayırıq ki, bəli, universitetlər açılsın. Yeni-yeni iş yerləri açılsın, yüzlərlə ali təhsilli uşaqlar var evdə, sabahlı uşaqlar var. Mən şəxsən istəyərdim ki, Qəbələ rayonunda institut çox olsun. Yəni, cəmatımız getməsin Bakıya, yaşasın buralarda, burada da oxusun. Beləliklə, hörmətli izləyicilər, bu dəfəki sorğumuzla başa çatdı. Bu dəfə biz Qəbələdə ali və orta ixtisas profilli məktəblərin açılması ilə bağlı sakinlərin rəylərini öyrəndik. Sonda sizlərdən xahiş edirik ki, bizi sosial şəbəkələrdə izləyin və Qəbələ televiziyasının YouTube kanalına abunə olun.